Hər vaxtınız xeyir. İmza toplama kampaniyası ilə bağlı suallara 1 dəqiqəlik cavablar seriyasında aydınlıq gətirəcəm. Əvvəla, bu kampaniyaya indiyə qədər realın üzvü olmayan 180 nəfər könüllü qoşulmuşdur. Hərəsi ən azı 20 imza yığmaqla bizə kömək edirlər. Hamısına təşəkkür edirəm və sizi də kampaniyada iştirakiya dəvət edirəm. Saytımız www.40000.biz. İndi isə birinci sualın cavabı. Əgər qanun layihəmiz Milli Məclisdə təsdiqlənərsə, devalvasiya nəticəsində kreditin geri ödənilməsində yaranmış fərqi heç biriniz hiss etməyəcəksiniz. Məsələn, krediti dolların məzənnəsi 78 qəpik olanda götürdünüzsə, onu elə 78 qəpiklə də geri ödəyəcəksiniz. Krediti rəsmi məzənnə 1 manat 5 qəpik olanda götürdünüzsə, onu elə 1 manat 5 qəpiklə də geri ödəyəcəksiniz. Dövlət isə fərqi banklara verəcək və onlar da öz növbəsində öz borclarını geri qaytaracaqlar.